Salam əziz şagirdlər, 9-cu səfirlərin buraxılış imtahanına düşən 17 mart sualları ilə sizi tanış eləyirəm. Bu dinləmə materialımızda 6-ya qədər, 7-ci sualdan isə izahlara başlayırıq. Demək 7-ci sualda bizim birinci nisbəvəziyyətdir. Ə fikirləşsək burada cold sözünə verib, yəni paltolu sözümüz cansız olduğuna görə biz burada we və onu atarıq, çünki bunlar işlənə bilməz. Which və zəti götürəcəyik. Ona görə düzgün cavabımız D variantı, B 3 variantımız olacaq. Növbəti testə keçirik, növbəti testimizə positive case yiyəli kaldı. Yiyəli kaldı bilirik ki, apostrof əsvasıtəsi ilə və yaxud da s apostrof əsvasıtəsi ilə düzəlir. Ə birinci testə baxsaq, birinci testimiz düzgün variantı Jacks new ka verib, düzdür. İkinciyə baxırıq. Əgər apostrof estdən sonra bizə bold fail verdiyinə görə bu iyyəlik alsayılmaz. Üçüncü testdə apostrof estdən sonra meet sözünü verib, cəmdə olduğuna görə ve verib düzgün variantımızdır. Dörddə isə apostrof estdən sonra writing verib, bu artıq zamandır, indiki davam edici zaman sayılmır. Düzgün cavabımız burada olacaq. A variantı, 1 3 variantımızdır. 9-cu testə baxırıq, cümlə qurmada çox rahatdır. Yəni 4 sözdən ibarət bir cümlədir. Yəqin ki, birinci mövudumuzdan başlasaq, 3 ilə başlayarıq. Sonra bir play it oynadı. Nə oynadı verməyib. Kim ilə oynadı? 4 this is cousins deyərik və sonda at the playground meydançada 2 ilə bitirərik. 3 1 4 2 variantımız D variantı olacaq. Növbəti test 10-cu testimizə baxırıq possessive case yiyəli çal niyə 2 dənə yiyəli çal belə veriblər bilmirəm ola bilsin biri cümlə daxilində biri təhsiz söz formasında Ə 10-cu testə baxırıq. Z'dən sonra apostrof verib. Bu düzgün variantımızdır. Operations cəmldədir və have də cəmldədir. Bu da düzgün variantdır. 1 düz. 2-ciyə baxırıq. Z təkdədir, amma surgeons cəmldə verilib. Bu isə səhvdir. 3-ə baxırıq. Z cəmldədir, amma apostrof əs verilib. Bu isə səhvdir. 4-ə baxırıq. Z təkdədir, surgeons təkdədir, amma uzlaşmaya gəldikdə operations ilə have uzlaşır. Ona görə cavabımız burada 1 4 variantımız, G variantımız olacaq. Növbəti testə baxırıq, 11-ci testə. Artikıl ait bir dərsi. Hansı ki 1 2 səhraların qarşısında artikıl işlənər, ona görə 1-ciyə götürəcəyiz biz. 2-ci tərəfdə isə Q tə olduğuna görə Afrika qarşısında artikıl işlənməz. Düzgün cavabımız C variantı. 12-ci testə baxırıq. Sözünə qaydasıdır. Çox rahat bir qayda veriblər. 3 şamdan var. Harada? On the table, stolun üstündə. Düzgün cavabımız B variantı. 19-cu testə baxırıq. Elotov bilirik ki, sayılabilən isimlərlə işlənəndə cəm də olmalıdır. Ona görə bizə burada 1-də elotov we's tərs verməli idi. Ona görə 1 səhvdir. 2-də elotov cattle verib. Cattle sürü sözümüz cəm də olan isimdir. 2 düzdür. 3-ə baxırıq. Tuz buraş sözünə verib e, səhvdir. Çünki burada elotofdan sonra tuz buruşa cəmdə verməli idi. 4-ə baxırıq. Elotof rice, rice due sayılmır. Əlbəttə ki, elotoflan işlənə bilər. Ona görə düzgün cavabımız burada 2 4 variantımız D variantı olacaq. Növbəti 14-cü testə baxırıq. E, passive voice verib, burada, yəni məçul növdə olan düzgün cümlələri tapırıq. Məçul növdə olan düzgün cümlə nə deməkdir? Yəni burada to be üstə qələ participle olmalıdı. Birinciyə baxırıq bizdə to be-ni verib, bəli, who ve verib, amma participle-u yoxdur. Ona görə səhv. 2-yə baxırıq, will left verib düzgün variantımızdır. Ona görə 2 düzdür. 3-ə baxırıq, will-dən sonra amazing verib birinci sifət də götürə bilmərik, həm də participle-u yoxdur. Ona görə səhvdir. 4-ə baxırıq, will made verib, bu da düzgün variantımızdır. Düzgün cavabımız burada 2, 4 variantımız, C variantı. 15-ci testə baxırıq. 15-ci testə. Eee, baxırıq bizə, əvəzlikdir. The brown likes the house bəcəs deyir, brownlar evi xoşladı, çünki onun brownlar evi xoşlayıb. Ev təkdə olduğuna görə biz onu itizlə əvəz eləyirik. Onun deyir, yerləşdirəcək yer mənasını verir burada. Digər tərəfində isə biz bilirik, xəbərdən sonra obyekt alahtarsa, düzgün cavabımız burada olacaq, zəmf forması. Onlara deyir, ona yerləşdiril, yer, onlara deyir, işdə daha erkən olmağa şərait yaradır. Düzgün cavab C variantıdır. Növbəti testimizə baxırıq, 16-cı testimizə, hansı ki bu e, zaman qaydasıdır. Bizə zaman zərfimizi verib last night, keçən gecə, keçmiş sadə zamanda dır. Düzgün cavabımız burada olacaq. A variantı so formasında. 17-ci testə baxırıq, mürəkkəb tamamlıqdır. Hansı ki biz cümlədə əgər made görürüksə, bu zaman to'lsuz məsdar axtaracağıq. Ona görə 1 düzdür. Bizə verib made burdadır, repeat də burdadır, düzdür. 2-ciyə baxırıq, made verib, amma to'lu məsdar verib deyə səhvdir. 3-ə baxırıq, made verib, to'u verib deyə səhvdir. 4-cüyə baxırıq, made verib, return verib, düzgün variantımızdır. Ona görə cavabımız 4-də qalır. 1 və 4 variantımız B variantı. Növbəti hissəyə keçirik. 18-ci sual əvəzliyi idi, hansı ki, cümlə formasında deyil. Bəzi sual əvəzliklərimiz söz önü ilə, bəziləri of ilə, bəziləri isə isimlə işlənir. Burada bizə isimlə işlənənləri verib, why isimlə işlənməz, how many isimlə işlənər, whoz isimlə işlənər, which işlənər, ama whom işlənmə. Düzgün cavabımız burada olacaq. 2 3 5 variantımız, E variantı. 19-cu testə baxırıq. Testimizin sifətin dərəcələrinə aiddir. Hansı ki bizə ipucu verib üstünlük dərəcə saxtaracağıq. Birincisi səhv olan burada monan R1 er yerdə verib deyə səhv variantımızı atarıq. Yəni üstünlükdə çox uzatmasaq düzgün cavabımız burada A variantımız qalır. 20-ci testə baxırıq. Baxırıq burada definitionumuzdur. Birincisi də cave mağara sözümüzdür. Birinciyə götürəcəyik biz burada mağaraya baxaq. Um... torpağın deyib burada e, B variantı. Birinciyə B variantımızdır. Qoy yazaq burada B variantı. E, deyir ki, böyük bir e, deşik və ya da yuvadır ki, hansı ki, torpağın altında və yaxud da təpəni, təpə tərəfdə olan böyük bir yırtdıqadır. Bir B variantıdır. İkinciyə baxırıq burada. Şəltə sığınacaq sözümüz olacaq burada. E, sığınacaq sözümüzə olacaq A variantı. İkinciyə extractia built to give protection, yəni qorunmaq məqsədilə müdafiə məqsədi ilə tikilmiş bir quruluş, tikili. Pastry isə xəmir mənasını ifadə edir. Mix of flour, fat and water which is baked bişirmək üçündür su, ondan sonra yağ və unun qarışığıdır. Pastry xəmir gedir. Düzgün cavabımız burda olacaq, 3-ə dolacaq C variantımız. Və 21-ci testimizə baxırıq. Modal fel qaydasıdır. Modal feillərə baxaq birinci ixtisarımıza. Can olar, are able-ın təusu yoxdur. Ona görə B variantını ixtisar eləyirik. C variant could onlar, were able-ın təusu yoxdur. Could onlar. Cavabımız A, C və E arasında qalırıq. Bu zaman zamana baxırıq. Böyük keçmişdə olduğuna görə A variantını atırıq. Bu zaman keçmişi tərcüməyə. The questions were so easy that. Suallar elə asan idi ki, we biz onların hamısına cavab verə bildik deyərik. Ona görə düzgün cavabımız E variantı olacaq. We could answer them quickly. 22-ci testə baxırıq, uzlaşmadır. Hansı ki biz demişik, bizə əgər of sözünü verərsə, of sözünün əbəlinə baxırıq. Xəbəri, cəm dəsə xəbəri cəmə axtaracağıq. Ona görə cavabımız burada 1 və 4 variantımız, B variantımız olacaq. Mətnimizə də baxıq, amma təhlil etmək biraz vaxt alır deyənə mən yalnız qrammatika suallarını təqdim edəcəm. Sadəcə mətnə də izləyək bir də nə